Qurban Qurbanov həm futbolçu kimi, həm də məşqi kimi özünü futbolda təsdiqlədi. Peşəkar, bilikli, vətənpərvər insan kimi. Və eyni zamanda, yəqin ki, tamaşaçılar da mənim fikrimə şərik olarlar, Qurban Qurbanov özünü oyunlar zamanı çox ləyaqətlə aparır. Və əminəm ki, futbolçular üçün də onun davranışı, onun əminliyi və təmkinliyi əlavə bir güc verir.